Salam. Bugün Tülkü Leonun nağılını tərcümə eləyəcəm. Sadə bir nağıldır, uşaqlar üçün yazılmış bir şeydir. Léo était un petit renard. Léo balaca, qızılı bir tülkü idi. Il avait de beaux yeux marrons. Onun gözəl qəhvəyi gözləri, des oreilles pointues, iti qulağı, une longue queue, uzun quyruğu, et un pelage tout ébouriffé comme de nombreux petits. Və bir çox balaca tülkü kimi qarışıq kürkü var idi. Burada bir-iki nüansa toxunmaq istəyirəm ki, birincisi e bağlayıcısıdır. Burada yəni heç vaxt liaison əlaqəsi olmaz. Yəni une longue queue et un pelage olmaz. Une longue queue et un pelage. İkinci yenə liaisonlandır. Burada zərflə sifət arasında hər zaman liaison əlaqəsi olur. Ona görə tout ébouriffé yox, tout ébouriffé olmalıdır. Başqa deməli burada des oreilles pointues, amma burada de beaux yeux var. Yəni isimlə sifətdir, amma qarşısında deməli artikel yoxdur, burada de sözünü var. Bu niyə belə olur? Deməli, əgər sifət isimdən öncə gəlirsə və cəmdədirsə, artikel düşər, yerini verər de sözünə. Amma burada bu misalda olduğu kimi, əgər ismimiz sifətdən öncə gəlirsə, təkdə və cəmdə olmağı fərq eləmir, onun qarşısında artikel işlənir. Amma əgər bu misalda olduğu kimi, une longue queue-də olduğu kimi, əgər sifət isimdən öncə gəlirsə və təkdədirsə, bu artıq bir qanuna uyğunsuzluq eləmir və artikella işlənir. Yaxşı. Il adorait vivre dans la forêt avec ses parents et ses frères et sœurs. O, meşədə valideynləri, qardaş və bacıları ilə yaşamağı çox xoşlayırdı. Adorer feili də imparfait zamanında işlənib. Deməli, adorer feilindən sonra əgər feil gəlirsə, məstərdə olur. Vivre feili, yaşamaq feili məstərdə işlənir. Artıq adorer feili orada təsrif olunub və vivre feilinin təsrif olunmağına ehtiyac yoxdur. Burada işlənib ses parents, ses frères, amma sœurün qarşısında heç bir təyin edici işlənməyib. Bu o demək deyil ki, belədir. Yəni isim hər zaman bir təyin edici ilə işlənir. Sadəcə burada həmcin sözü olduğuna görə ixtisara salınıb. Mənsubiyyət sifəti həm frère aiddir, həm də sœura. Yəni cümlə ses frères et ses sœurs da ola bilərdi, amma ixtisar eləyibdir. Pendant la journée, gün ərzində il restait dans son terrier à dormir ou à jouer à la bagarre. Deməli, gün ərzində öz yuvasında qalır, yatır və oyun oynayırdı. Burada niyə a sözünü işlənib, doğmi feilindən və yaxud a sözünü jouedən əvvəl işlənib? Bunların səbəbi odur ki, reste feili, qalmaq feili özündən sonra a sözünü tələb eləyib, ona görə a sözünü işlənibdir. Yəni bunun başqa bir məntiqi yoxdur ki, oturub araşdırasan, bu niyə burada işlənib? Sadəcə reste feili özündən sonra a sözünü tələb eləyib. Mais à l'approche de la nuit, amma gecəyə doğru, leurs parents les emmenaient explorer la forêt qui se transformait en un véritable terrain de jeu. Onların valideynləri onları həqiqi bir oyun sahəsinə çevrilən meşəni kəşf eləməyə aparırdılar. Course effrénée après les lapins, dovşanların arxasınca qaçır. Tentative maladroite pour retourner les hérissons et les croquer sans se faire piquer. Dovşanların arxasında qaçır, kirpiləri özlərinə tikanlarını batırmadan tərsinə çevirib dişləməyə uğursuz cəhdlər eləyir. Burada bir şey fikir vermək lazımdır ki, hérisson kirpi deməkdir, cəmdə işlənibdir. Yəni buradakı H aspiredir. H aspire olduğuna görə burada artikel ilə heç vaxt liaison əlaqəsi yaratmaz.
Yəni les hérissons demərik, les hérissons deyərik. Bu da belə. Mais ce qu'il préférait par-dessus tout, c'était attraper les grenouilles. Mais ce qu'il préférait, ama onun daha çox xoşladığı, par-dessus tout, bütün bunların içində daha çox xoşladığı, c'était attraper les grenouilles. Qurbağaları tutmaq idi. Léo était en effet un très bon nageur. Leo çox yaxşı bir üzücü idi. Burada yenə sifət isimdən öncə işlənib. Amma təklədir deyə ən artiklı ilə olub. Amma bu əgər bon nageur bu olsaydı cəmdə, burada nə olacaqdı? Artiklımız de sözünə olacaqdı. Artikl olmayacaqdı. Il adorait se jeter à l'eau et voir toutes les grenouilles s'enfuir en sautant. Yenə burada adoğa feili gəlib, ənfaqfə zamanında təsrif olunduğuna görə ondan sonra gələn qayıdış feilimiz məstərdə işlənibdir. Və burada en sautant var, bu da feili bağlamadır. Tullanarkən deyir ki, o suya tullanarkən bütün qurbağaların deməli onu görüb qaçmağını çox xoşlayırdı. Il n'en attrapait pratiquement jamais, mais cela l'amusait beaucoup. O deyir əslində heç vaxt onlardanı yaradan bu əvəzlikdir, an əvəzli idi. Il n'en attrapait pratiquement jamais. O onlardan heç vaxt əslində birini tutmurdu. Amma cela l'amusait beaucoup, bu onu çox əyləndirirdi. Dès que l'aube pointait le bout de son nez, nə vaxt ki səhər açılmağa başlayırdı, Léo et sa famille devaient se dépêcher de rentrer au terrier. Léo və ailəsi yuvalarına qayıtmağa tələsməli idilər. Deməli, Léo və ailəsi. Bunu şəxsi olaraq götürsək nə olar? Onlar, üçüncü şəxsin cəmi. Ona görə də ondan sonra gələn devoir feili ənfaqfə zamanında üçüncü şəxsin cəmində təsrif olunubdur. Leo və ailəsi artıq üçüncü şəxsin cəmi olduğuna görə devait, yəni bu burada nədir? Malı, məli deməkdir. Və bu devoir feili də burada əslində modal feil kimi gedir və ondan sonra gələn feilimiz də nə olur? Məstərdə işlənir. Qayıdış feilidir. Se dépêcher məstərdə işlənibdir. Mais Léo, contrairement à ses frères et sœurs, trouvait toujours une raison pour ne pas rentrer. Amma Léo, qardaş və bacıların əksinə olaraq, qayıtmamaq üçün hər zaman bir səbəb tapırdı. Un jour, il s'était fait mal à la patte, une autre fois, une oreille le grattait. Bir gün ayağını incidirdi, ayağı ağrıyırdı, başqa bir gün qulağı qaşınırdı. Burada bir şey fikir vermək lazımdır ki, əgər bədən üzvlərindən danışılırsa, orada mənsubiyyət sifətindən istifadə olunmaz. Çünki artıq kimsə bədən üzvündən danışırsa, o ona aiddir və onu mənim deməyinə ehtiyac yoxdur, ya onun deməyinə. Yəni burada pat ayaq deməkdir. Yəni bu demir onun pəncəsi ağrıyırdı demir. Çünki Leo'dan söhbət gedir və artıq bəllidir ki, pəncə onun pəncəsidir. Yəni demir il s'était fait mal sa pat. À la pat deyir. Məsəl üçün mən desəm kürəyim ağrıyır, deməyəcəm mənsubiyyətlə deməyəcəm kürəyim, mənim kürəyim. Deyəcəm j'ai mal au dos. Çünki j'ai mal, yəni ağrı məndədir və kürəyim ağrıyır, oradan o yaranır. En fait, Léo ne savait plus quoi inventer pour réussir à admirer le lever du soleil. Amma deyir artıq Leo günəşin doğuşunu heyranlıqla baxmaq üçün uydurmağa bir səbəb tapa bilmirdi.
Il adorait voir la forêt s'éveiller à l'apparition de premiers rayons du soleil. O, yenə adığı feilidir, özündən sonra məstərdə gəlibdir. O, günəşin ilk saçaqlarıyla meşənin oyanışını izləməyi çox xoşlayırdı. Burada premier feilidir. Deməli, premier feili digər feillərin sıra sayları olmağından fərqlənir. Ona görə burada yəni premier olaraq işlənibdir. Başqa sıra sayları kimi deyil. Yəni bu qədər, artıq 10 dəqiqədir. Fikirləşirdim 10 dəqiqəyə qutarar, amma qutarmadı. Bu qədər kifayət eləyir. Əgər maraqlı olsa, davamını da eləmək olar.